Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərim. Bugün sizinlə çox asanlıqla hazırlaya biləcəyiniz, çox dadlı, çox ləzzətli olan almalı piroq reseptini paylaşacağım. Qeyd edim ki, reseptdə istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Hazırlanma qaydasına keçmədən öncə bir şey qeyd etmək istəyirəm ki, əgər hələ də kanalıma abunə deyilsinizsə, kanalıma abunə olmayı, videolarımı bəyənib paylaşmağı və şərh bölməsində öz fikirlərinizi yazmağı unutmayın. Qaba 3 ədəd yumurta, 1 simdik duz, 1 paket vanil əlavə edib mikser vasitəsilə yumurta köpüklənənə dək qarışdırırıq. Daha sonra üzərinə 1 stəkan şəkər tozunu hissə-hissə əlavə edib, şəkər tozu tam əriyənə dək yumurtanın həcmi artıb ağarana dək çalırıq. Üzərinə 1 stəkan unu və 1 çay qaşığı kabartma tozunu hissə-hissə əlavə edərək mikser vasitəsilə qarışdırırıq. Xəmirin qatılığı gördüyünüz kimi bu formada olur. Piroqu bişirəcəyim qabı kərə yağı ilə az da yağlamışam. Daha sonra 2 ədəd almanı bu formada doğrayaraq qaba əlavə edirəm.
almaların üzərinə hazır etdiyim xəmiri əlavə edib hər tərəfinə gələcək şəkildə yayıram. Önceden kızdırılmış 170 dereceli sobada üzeri kızarana dek pişiririm. Almalı keksimiz hazır oldu. Üzerine şeker pudrası səpirəm. Gördüyünüz kimi bu formada yumuşa pambıq kimidir. Kəsib içərisində sizə göstərmək istəyirəm. İçərisi də bu şəkildə çox gözəldir, asanlıqla hazırlanır və çox dadlı olur. Siz də hazırlayıb nuş edə bilərsiniz. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə hələlik.